Su ehtiyatlarından səmərəli istifadə, ekoloji tarazlığın qorunması və kənd təsərrüfatında yeni texnologiyaların tətbiq olunması ilə məhsuldarlığın artırılması. Şirvan suvarma kanalının yenidən qurulması ən azı bu üç istiqamət üzrə irəliyə doğru atılacaq mühüm addım kimi xarakterizə oluna bilər. Başlanğıcını Mingəçevir su anbarından götürən və 1958-ci ildə istifadəyə verilmiş yuxarı Şirvan kanalı, Şirvan düzündə yerləşən Yevlax, Ağdaş, Göyçay, Zərdab, Uzar, Kürdəmir, İsmayıllı və Ağs rayonlarının 112 min hektardan çox əkin sahəsini suvarma və yaşayış məntəqələrini məişət suyu ilə təmin edir. Su götürmə qabiliyyəti saniyədə 78 kubmetr və uzunluğu 122 kilometr olan torpaq məcralı mövcud kanalın 65 ildən artıq bir müddətdə fasiləsiz istifadə edilməsi, illik su itkilərinin kəskin artması və qurğuların qəzalı vəziyyətə düşərək öz funksiyalarını itirməsi nəticəsində torpaqların meliorativ vəziyyəti pisləşərək deqradasiyaya uğramışdı. Bütün bunlar mövcud əkin sahələrinin vegetasiya dövründə suvarma suyu ilə təminatında çatışmazlıqlar yaratmış, bölgənin suya daim artan tələbatının ödənilməsində olan gərginliyi daha da dərinləşdirməklə ekoloji tarazlığın pozulmasına gətirib çıxarmışdı. Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə verilmiş tapşırıqların icrasına uyğun olaraq Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin sifarişi ilə Türkiyənin Su Yapı Məsləhətçi Şirkəti tərəfindən Şirvan Suvarma Kanalının yenidən qurulması üzrə texniki iqtisadi əsaslandırma sənədləri və 4 mərhələdə işçi layihə hazırlanmışdır. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikayılov məlumat verdi ki, kanalın müasir tələblər səviyyəsində yenidən qurulması və tikintisi nəticəsində ilk növbədə mərkəzləşdirilmiş skada sistemi yaratmaqla su ehtiyatlarından daha səmərəli istifadə və optimal idarə etməyə, yaşayış məntəqələrinin məişət su təminatının yaxşılaşdırılmasına nail olunacaq. Eyni zamanda 228 min hektar torpaq sahəsinin suvarma suyu ilə təmin edilməsi, o cümlədən 112 min hektar mövcud əkin sahələrinin su təminatının yaxşılaşdırılması və 116 min hektar əkinə yararlı torpaqların kənd təsərrüfatına cəlb olunması planlaşdırılır. Beləliklə, təqribən 346 milyon kubmetr su itkisinin qarşısı alınacaq, Hacıqabul gölünün və ətraf ərazilərin ekoloji və torpaqların meliorativ vəziyyəti yaxşılaşdırılacaq, eyni zamanda kənd təsərrüfatı bitkilərindən daha yüksək məhsuldarlıq əldə olunacaq. Bu isə həm də əhalinin sosial-iqtisadi vəziyyətinin yaxşılaşdırılması baxımından əhəmiyyətlidir.